Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində, Masazırın mərkəzində, əsas prospekt yoluna yaxın, şəxsi özünə tikilmiş 7 otaqlı həyətimizi təqdim edirəm, hörmətli izləcilərimiz. Xaliz. Gördüyünüz kimi, evimiz ümumi 8 sot torpaqda tikilib, sənədi kupçada təsdiq edilib, də dəyərlizəcilər. Evin qiymətini videomuzun irəliləyən dəqiqələrində biz sizin nəzərinizə çatdıracağıq. Ən əsası oldu, videomuzu sona qədər izləməyi kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Gördüyünüz kimi, burada bağ üçün yer nəzərdə tutulub, hal-hazırda bar verən meyvə ağacları əkilibdi. Çox gözəl, səliqəli həqiqətən sahəsi var və yenə də burada dekorativ ağaclar əkilibdi. Evə 4 bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Yenə də yaxından evin xarici görünüşünü biz sizə təqdim edirik. Dəyərliz izləcilər, gördüyünüz kimi maşın üçün parkovka yeri, geniş həyət sahəsi var. Həyətində burda 15 tonluq izolyasiya olunmuş suanbarı da var burada yerləşir. Evin həyətinin giriş qapısıdır, avtomatik tutla idarə olunur. Həyətinin işıqlanması quraşdırılıbdır, gördüyünüz kimi evin 4 bir tərəfində tam rahat şəkildə həyətin işıqlanması quraşdırılıbdır. Dəyərliz izləyicilər, burada qarşı tərəfdə yay mətbəxidir evin həyətində və orada manqalın yeri yerləşir. Evin arxa hissəsində texniki otaq yeridir. Videomuzun irəliləən dəqiqələrində biz hamısını sizlərə təqdim edəcəyik. Yenə də nəzərinizə çatdıraq ki, evin qiyməti videomuzun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Hörmətli izləcilər, ilk öncə sizləri həyətində yay mətbəxi ilə və ayaqlıq hamamı ilə tanış edək. Burda qarşı tərəfdə gördüyünüz kimi bu da manqanlısıdır. Da burada yerləşən manqanlısı çox gözəl səliqəli təmir olunubdur. Burda həyat üçün mətbəxidir. Qarşı tərəfdə bu hissədə hamam otağı yerləşir, döşəməsi isti pulla yığılıb. Bu belə bir hamam otağıdır, həyat üçündür və burada həyat üçün ayaq yolcusudur. Dəyərliz əzizlər, evin həyatının barvozasının qarşı tərəfində də 2 sot özünə məxsus torpaq sahəsi var. O da sənətə daxildir, tam kupcalıdır ev. Ev istəsəz ipoteka krediti ilə də ala bilərsiniz. Burda gördüyünüz kimi zirzəminə giriş qapısıdır buradan hündür. Zirzəmlisi var. Burda isə motorxana yerləşir və qarşı tərəfdə gördüyünüz kimi texniki otağıdır evin ön tərəfdən xarici görünüşünü sizə təqdim edirik. Gördüyünüz kimi kondisionerləri var. Dəyərliz izlərlər. Evimizin qiymətini videomuzun illa ilə gələndə sizə nəzəminizə çatdıracağıq. Ən əsası odur, yenə də xahiş edirik videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağı unutmayın. Bu burada gördüyünüz kimi texniki otağıdır. İndi isə vaxt itirmədən keçəyevin daxili ilə sizləri tanış edək. Buyuruq izləyə bilərsiniz. Gördüyünüz kimi evin giriş piləkanı ağlaydaşlar. Üzrəmdir. evin giriş dəhlizindəy. Dəhlizi döşəməsi istipropla yığılıb. Və evin döşəməsi parketlə yığılıbdı. 2-ci və 3-cü mərtəbiyə qalxan pilləkanımızdır. Burda qarşı tərəfdə pilləkanın altında qlavodkasıdır. Və burdan 1-ci mərtəbədə yenə bir yataq otağı burada yerləşir qarşı tərəfdə mətbəximizdir və burada dəhlizin girişindən solda qonaq otağımızdır. İlk öncə qonaq otağı ilə tanış olaq. Gördüyünüz kimi geniş, belə belə işıqlı qonaq otağı var. Evin hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Hörmətli izləcilər, evimizin qiymətini nəzərə çatdıraq. Evimiz 200 min manatda deyilir. Evin içərisində bəzi əşyalar qalacaq. Bəziləri qiymətə daxil, qiymətlə razlaşma olar. Burda isə mətbəximiz yerləşir, gördüyünüz kimi. Evin mətbəxidir. Evin hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Heç bir maliyyə otaqların qarşısını kəsmir. ərim qapları fıstıq ağacından yığılıb və burada bir yataq otağı da burada yerləşir. Gördüyünüz kimi burada özünə məxsus yataq otağı da budur. Çox geniş və işıqlı bir evdir. Bu da hamam otağımızdır dəşəməsi istiotunla yığılıb. Dərin zəzər bu hamam otağı, adelin bu otağa aiddir və əlavə bu otaqdan da həyətə çıxış qapıdır. Gördüyünüz kimi qapılar da fıstıq ağacı ilə yığılıb. Çox keyfiyyətli təmir olunubdur, keyfiyyətli materiallardan istifadə olunub. Pirə kanalımızla fıstıq ağacı ilə yığılıb. Hörmətli zəhlər, indi isə qalxaq ikinci mərtəbədə otaqlarımızı tanış olaq. Gördüyünüz kimi geniş bir ələkan var və burdan 3-cü mərtəbəyə qalxan bir ələkanımızdır. Evin layihəsi, qeyri-adi bir layihəsi. Burda isə yenə bir yataq otağımız var. Gördüyünüz kimi çox geniş, işıqlı otaqları var. Yen dəvin qiymətini nəzərinizə çatdıraq, evimiz 200 min manata deyilir. Təcili satılır. Real alıcıya qiymətdə xüsusi endirim olacaq. Burda isə yenə bir yataq otağımız var. Gördüyünüz kimi geniş, işıqlı otaqları var. Mərtəbələr arası manolit betondur və evin tavanı da manolit betonla yığılıbdır. Çox keyfiyyətli təmir olunubdur. Dəyərliz əzizlər, qarşı tərəfdən gördüyünüz kimi üçüncü mərtəbəyə qaran pərkəcanımızdır. Burda isə 3-cü mərtəbədə böyük bir mansarddır. Hal-hazırda orada avadanlıqlar, əşyalar olduğu üçün biz onu çəkiliş edə bilmirik. Üzrli sayın. Burda gördüyünüz kimi 2-ci mərtəbənin hamı otağıdır. Və burda ayaq yolçuluğu Otaqları geniş otaqları var, gördüyünüz kimi. Qarşı tərəfdən burdan balkona çıxış qapıdır. Və burada isə yenə bir yataq otağımız da burada yerləşir. Otağın içərisində yenə hamam otağı var. Telefon nömrəmizi xatırladaq: 070 560 4840. Bəhram Əmlak Şəhərliyi. İzlədiyiniz üçün təşəkkür edirik.